Əziz hürriyyət TV tamaşaçıları, artıq 40 gündür ki, Azərbaycan ordusu öz ərazi bütövlüyü uğrunda mübarizə aparır. Erməni işğalına məruz qalmış torpaqlarımızın azad olması prosesi həyata keçirilir. Əskərlərimizin canlarından keçdiyi vətən torpağının 4 rayon mərkəzi, 5 qəsəbə, 202 kənd, 209 yaşayış məntəqələri artıq işğaldan azad edilib. Erməni işğalından azad edilmiş regionlardan biri Zəngilan tez-tez erməni hərbi qüvvələr tərəfindən atəşə məruz qalır. Ermənistan hardasa Zəngilanı yenidən işğal etmə kulyasında yaşayır. Ermənistanın Zəngilana qarşı təxribat xarakterli hücumları daha da artır. Rəşadətli milli ordumuzun əzmi nəticəsində düşmənin hərbi qüvvələri hər dəfə də susdurulur. Bu müharibədə ağır itkilər verən erməni hərbi qüvvələrinin yenə də Zəngilan istiqamətdə hücumları gözlənilərsə, bir sözlə bu cür gərginlik davam edəcəksə, Azərbaycan ordusunun və hamımızın çox istədiyimiz Zəngəzur dəhlizinin də alması gündəm mövzusuna çevriləcək. Bunun da bir səbəbi odur ki, ermənilər Zəngilanı itirdiklərini qəbul edə bilmirlər və ona görə də tez-tez Zəngilan istiqamətində erməni hərbi artilleriyasından atəş açılır. Ermənistan silahlı qüvvələri, o cümlədən bugün Tərtər rayon Səhləbad kənd ərazisinə 2 ədəd qadağan olunmuş fosforlu mərmi atıb. Aparılması mümkün olmadığından Azərbaycan Respublikasının minalardan təmizlənməsi üzrə Milli Agentliyinin əməkdaşları tərəfindən mərmilər zərərsizləşdirilib.